Keçmiş tələbə qəbulu üzrə dövlət komissiyasının sabiq sədri, tanınmış alim, Xəzər Universitetinin departament rəhbəri Vurğun Əyyub vəfat edib. Publika az xəbər verir ki, Vurğun Əyyub bugün günorta saatlarında dünyasını dəyişib. Mərhumla vida mərasimi bugün saat 16-da Xətai rayonu İlqar Zülfüqarov küçəsi 2942A 2-ci kvadratla üzbəüz binanın həyətində yaşadığı mənzildə keçiriləcək. Vurğun Əyyubun cənazəsi bugün Hövsan qəsəbəsindəki Dədə Qorqud qəbristanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Vurğun Əliş oğlu Əyyub 1957-ci ildə Tovuz rayonunun Aşağı Quşçu kəndində anadan olub. Allah rəhmət eləsin.